çalışmalarla riyazi silsiləsindən 35-ci çalışmamız bizdən verilmiş bu iki hədlini vurqlara ayırmaq tələb olunur. Gəlin işimizi konkret nümunə ilə başlayaq. Deyək ki, bizə verilirlər a^5 b^5 deyirlər ki, onu vurqlara ayırın. Biz onda düsturumuzdan bilirik ki, a+b a^4 - kimi deyil. a kubo bu belə plus B, a kvadratı b kvadratı fikirlərsiz dərəcəni birinci dərəcəsini bir-bir azalda azalda gedirəm. İkinci dərəcəsini eksinin bir-bir artır artır gedirəm. Çıxılsın a b kubu üstə gələsin b üstü 4. Büsturumuz budur. Bu Budu düsturdan istifadə etmiş olsaq əgər, onu biz yazmalıyıq ki, özlərinin cəmi birinciyin 4-cü dərəcənin qüvvəti 1 minus birinciyin kubu ilə bir ikincinin hasili x plus birincinin kvadratı ilə ikincinin kvadratının hasili x kvadrat burda sıra minus x-in kubu və üstə gələk x-in üstündə 4. Bunu belə vuruqlara ayırdıq, ancaq nəzərə alınsın ki, hələ ikincini də vuruqlara ayırmaq mümkündür. İkincini vuruqlara ayırmaqdan ötürü biz ona ə, tənliklərin ki cür adı var? Simmetrik tənliklər də deyirlər, qaydış tənlikləri də deyirlər. Nədən biliriyonu? Ortadakı həddən baxsanız əgər, sola doğru əmsal 1, sağa doğru əmsal 1, sola doğru yenə 1, sağa doğru 1. Şərt elə ki 1 olsun, əsas odur ki, solsa sağ əmsallar bərabər olsun. Çoxun 3 3 7 7 belə bir şəkildə. Belə biz bunu qaydış tənlik kimi və ya dediyimiz kimi simmetrik tənlik kimi həlləlməcəyik. Gəlin onda biz bunu bölək hər bir həddini x-in kvadratına. X-in kvadratına bölsəm, deməli 1+x. Yəni ortaq vuruğu x kvadratını çıxardıq deyək. X kvadratını çıxarsam, onda olacaq məndə 1/x kvadratı, -b/x + 1 - x + x-in kvadratı. Burda indi gəlin 2-ci mötərizəyə deyək. 2-ci mötərizəsində 10 içərisində müəyyən qruplaşdırmalar bu ikisini bir qruplaşdırıram. Yazıram 1 + x kvadratı, indəc 1/x kvadratı + x kvadratı. Bu ikisini bir qruplaşdırıram, ancaq mənfini mötəxərcə çıxarmaq şərti ilə 1/x + x və bir də +1-imiz də var. Aşağı hissəni silək. Bu artıq sizə kerak deyil. digət eləsə görərdi ki, birinci mötərizə, ikinci mötərizədəki ifadələrin kvadratlarının cəmi deyil. Onda mən ona tam kvadratın ayrılması üsulunu tətbiq edə bilərəm, köməkçi müxtəsər olmaq məqsədi ilə. Onda 1 + x xn kvadratı vuraq. Bunu göstərə bilərəm ki, bu 1 / x + x mötərizəsinin kvadratı - 1-ci ilə 2-ciyin hasilidir. Deməli onda yazırıq 1 / x + x kvadratı - 2 vurulsun 1 bölə x vurax x. Qalanı köçürdürlərəm. çıxaq 1 bölə x üstə gələk x üstə gələsin 1 bərabərdir. Bu yana bizdə hələ ki qalsın. Bu hissəni yazıq. Ən yaxşı şayda nəşr etmək istədiyim x x-sə gətsə mən -2, mənfi x isə bu 1, elə eləsəniz, ki, də -1 çıxır. Diqqət eləsəniz görərsəniz ki, bizdə artıq dəyişənlər eyniləşdi. Bu ifadəyə mən bir t desəm, burada içəridə alınacaq kvadrat tənlik. Kənarda razılışıq. Dəyəkin 1 bölə x + x bir t qəbul olunsun. Bu razılışmanı yadda saxlayaq. Onda bu bərabərliyi yenidən yazsaq biz də de alınacaq deməli 1 + x * xn kvadratı t kvadratı - t - 1 bərabərdir. Gəlin kənarda bunu kvadrat tənliyinə həll edək, sonra vuruqları ayırma üsulundan istifadə edirik. Diskmant antavsam, deməli ikinci əmsalı kvadratı 1, birinci və soncasının köprüsəsi üstə gələk. 4 + 5. Köklər düsturuna gəlsək, ilk şərgütmüş 2-ci əmsal 1 plus minus kökdən 5 üçün qismətin kökü bölə 1-ci əmsalın kökü belə 2. Deməli kəldən kökdə. Xatırlayırsınızsınızsa görə bizim kvadrat üç ədədin vurqulara ayırma qaydamıza görə a vura x minus x1, x minus x2 şəklində olmalıdır. Yəni 1-ci əmsal vurulsun, dəyişən çıxsın, 1-ci kök, dəyişən çıxsın, 2-ci kök. Gəlin getərək burada tətbiq edelim onu onda 1 + x * xn kvadratı birinci əmsalımız 1 idi, ona görə yazmağın bir əhəmiyyətini görmürəm. Onda olur t - birinci kök. Yəni onun plusu yox, minusu fərqi yoxdur. Yəni p - kökə 5 / kök 2 və vurulsunlar t + dadı olsun istəmirəm. - 1 + kökə 5 / 2 bərabər İndi vəzifəni qaytararaq yerinə gətirək. 1 + x / (x^2) tənəvəsinə yazırıq 1 / x + x - 1 - √5 / 2. Eyni şey burada da tənəvəsinə 1 / x + x - 1 - √5 / 2. Daha doğrusu burada Bu x-in burada kvadratı olduğuna görə 2x deməkdir. X-in birini bu mötərizəyə buraq, birini bu mötərizəyə buraq. Birgə də rahat şəkildə gəlsin deyə. X-in birini bura vursam 1 + x-in kvadratı - 1 - kökdə 5 / 2x. Digərnə vursam 1 + x-in kvadratı - 1 + kökdə 5 / 2x. Bizdən tələb olunan Gyrne, getirildi gruplara.